2024-cü ilin fevralında Azərbaycanda baş tutacaq növbədən kənar prezident seçkiləri ölkəmiz üçün ən qürur verici seçki kimi tarixə yazılacaq. Postsovet məkanında torpaqlarını işğaldan azad edən ilk dövlətin bütün ərazilərində seçki keçirdiyini görəcəyik. Bakı Politoloqlar Klubunun rəhbəri Zaur Məmmədovun fikrincə bu həm də zəfər seçkisi olacaq. Çünki Azərbaycan tarixində ilk dəfə olaraq prezident seçkiləri bütün ölkə ərazisində keçiriləcəkdir, bu cümlədən Xankəndində, Şuşada, işğaldan azad edilmiş digər rayon, şəhər, qəsəbələrdə, biz seçki dairələrində, seçki məntəqələrində insanların seçkilərə gələrək prezidenti seçəcəklərinə şahidlik edəcək. İlham Əliyev 2018-ci ildən növbəti dəfə prezident seçildikdən sonra Cənubi Qafqazın aparıcı ölkəsi olan Azərbaycanda daxili və xarici siyasət kursunda əhəmiyyətli uğurlara imza atıldı. Ərazi bütövlüyümüzün bərpası prosesinin son tamamlayıcı mərhələsinə start verildi. Cəmi 2 ildən sonra vətən müharibəsinin başlanması ilə ərazi bütövlüyümüz təmin olundu. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə ordumuz 44 gün ərzində Qarabağ və ətraf rayonları erməni işğalından azad etdi. Bu ilin sentyabrındasa uğurlu antiterror əməliyyatları nəticəsində Azərbaycan beynəlxalq qanunlarla təsbit olunmuş ərazilərində suverenliyini tam bərpa etdi. Beləliklə, Xankəndi, Xocalı və Ağdərədə də üç rəngli bayrağımız dalğalandı. Bundan sonra da əlbəttə ki, Azərbaycan dövləti qarşısında bir sıra prioritetlər vardı. Bu, Prezident İlham Əliyev tərəfindən dəfələrlə bu illər ərzində səslənibdir və prezident seçkilərindən sonra bu siyasəti bir sistemli şəkildə davam etdirilməsinə şahidlik edəcəyik. Yer gəlmişkən, bu seçkilər Azərbaycanda yeni siyasi partiyalar haqqında qanunun qəbul edilməsindən sonra baş verməkdədir. Bilirsiniz ki, Azərbaycanda yeni siyasi partiyalarla bağlı qanun qəbul edib və artıq qeydiyyatdan keçmiş hər bir siyasi partiya prezident seçkilərində, gələcəkdə isə parlament və digər seçkilərdə də iştirak edə bilər. Ərazi bütövlüyümüz və suverenliyimizin bərpası regionda və Azərbaycanda yeni reallıqlar yaratdı. Ən əsası, beynəlxalq hüquqla təsbit olunmuş torpaqlarda yaradılan qondarma qurumu mövcudluğuna son qoyuldu. Tarixinin ən əzəmətli dövrünü yaşayan Azərbaycan bugün beynəlxalq arenada güclü ordusu, müstəqil siyasəti və inkişaf etməkdə olan iqtisadiyyatı ilə tanınır. Digər tərəfdən bütün dünyaya göstərdi ki, heç kəs onunla təzyiq və təhdid dilində danışa bilməz. Növbədən kənar keçiriləcək prezident seçkiləri bu baxımdan beynəlxalq ictimaiyyət üçün ciddi mesajdır. Bu, prezident İlham Əliyevin qalib Azərbaycanın üçün, qalib Azərbaycanın, qalib Azərbaycan xalqına bəxş etdiyi yeni zəfər növbədən kənar seçkiləridir ki, əlbəttə ki, bu seçkilərdə də biz Azərbaycanı daha da inkişaf götürülməsinin şahidi olacaq. Bugün Azərbaycan dövləti əlbəttə ki, ardıcıl olaraq regional siyasətdə, beynəlxalq siyasətdə uğurlar qazanmışdır və bu uğurlar ardıcıl və davamlı olmalıdır, sistemli olmalıdır. İstisna edilmir ki, 2024-cü il fevral seçkiləri tarixə qızıl hərflərlə yazılacaq. Bu dəfə bütün torpaqlarda. Xankəndi, Şuşa, Laçın, Kəlbəcər, Xocalı, Cəbrayıl, Zəngilan və digərlərində Azərbaycan xalqı öz liderinə səs verəcək. Bir sözlə, müstəqil Azərbaycanın bütün sahələrində sürətli inkişaf və yüksəliş nəzərə çarpacaq səviyyəyə qalxacaq.